Aziz. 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 Aziz uyan. Yaxşısan? Haradayız bura? Haradır ya bura? Haradayız biz? Bura haradır böyle? Aziz sen dedim de kaçmazdın. Qayıqla biz gələ bilməyəcəyik Bakıya. Quruyuq. Külək qurudur da. Gülba. Bura haradır belə? Hara düşmüş ya? Bura Maldivdir. Bura hansı adadır? Bahama adalarıdır. Haradır bura? Telefon hanı sənin? Telefon üstündə. Yan görüm quruyur. Özün qurursan telefon da quru olacaq. Bax gör hardayıq. Aç xəritəni. Bir şağıdayıq. Gördün, kaçmazdan gəlmək olunmuş. Bir şağıdır. Sən də bir yaqdan başlamırsan. Nə bilim, ada belə gəldi, ora belə getdi. Şu kino var ya, o olmasın bu olsun. Orada necə deyir? Bu hissidə harada sərinlənmək olar? Kondisionerli otaqda. Qışın soyuğunda harada qızınmaq olar? Bilmiyorum, Dubai, Maldiv. Luba, insan harada pak ola bilər? Pak? Pakistanda. Hı? Ay kız, hamamda. Bunlar hamısının hamamda baş verir. Ha. Bu da məşhur Pirşağının qum hamamı. Gəl, gedək, baxaq. Pirşağıdayıq. Hə. Aa, Pirşağıda bir dənə ailə var, YouTube-da kanalları da var. Mətbəx reseptləri. Bir sonra yeməklər pişirirlər. Hə, hə, hə. Aa, mən həmişə izləyirəm onları. Gəl gedək onlara. Yemək pişirəcəklər bizə. Aa, niyə pişirmirlər? Aa, onlar ürəyi açıq adamlardır. Yemək də pişirərlər, reseptlərini göstərərlər. Sən halal de, sən halal de. Necə sən yadına düşdü? Acından ölürdüm. Əla, əla, getdik. Gəl, gəl, gəl. Əziz, bütün Pirşağını gəzdirdin, nə oldu? Harda yaşayırlar? Deyən də Pirşağıdayıq da, Pirşağıda. Buralarda da haradasın. Haradasa bu yaxınlaşmış ama bu evlərin biridir. Yani kimin... Soruş, bilmirsən, soruş. Dur, bu qardaşına soruşam. Ha, qardaş. Qardaş, bir dəqiqə zəhmət olmasa ola. Gəl. Salam, Rikim. Aleyküm, salam. Bu, Samir Günel'in YouTube kanalı var, mətbəx reseptləri. Abi deyə burada yaxında qalırlar. Sizin göstərdim edək. Ha, zəhmət olmaz. Harada qalırlar, dedi? Burada, bu evdə qalırlar. Burada dəqiqəyim. Ne bileyim, ne olur? Qəribə məsələ deyir. Buyurun. Salam. Salam. Necəsiniz? Samir Məli. Mətbəx reseptləri YouTube'da. Bəli, bəli. Düz gəlmişik də. Şad olum sizi görməyə. Axır ki, bizə bir nəfər buranın göstərdiyi yeri. Ki burada yaşayırsınız, biz de sizi çok axtarırız. Geçek baxaq görə nə pişirirsiniz, necə pişirirsiniz, necə hazırlayırsınız, bu reseptlər nədir? Pişir ya, artıq pişir. Güneş al pişir, hazırdır. Top pişib də, hazır. Sana mənim bir yaz tapdığım kötü ilə, indi baxıram ki, elə... Bənziyir. Doğrudan da bənziyir. Üzərinə də xırdalanmış qoz ləpəsini. Olur əməlli başlı dizayn.
Aha, keçdik əsas məsələyə. Bu bizim ikinci yeməyimizdir. Yəni birinci şirniyyatdır, o heç əsas yemək ət yeməyidir. Bu nə yeməyidir? Nə izah edərsiniz ki, nə pişiririk? Bu Napolyon kebabıdır. Ha, Napolyon kebabını da fərqli formalarda eləyəcəyik. Biz necə eləyəcəyik indi? İndi həm içi tərəvəzli eləyəcəyik, həm sadə eləyəcəyik. İnşallah ki, yaxşı çıxar. Bəs indi sizin hazırladığınız Napolyon kebabı necə olacaq? Həm tərəvəzli olacaq, həm sadə olacaq. Günel xanım, ət maşınıyla məsələlər bitirsə... Hə, işte, qutardı ondan. Günel xanım, hansı ədviyyatları qatdınız bu? Duz vurdum, pul biber vurdum, kəkli yotu vurdum. Bir də ki, bu sodadır. Aha. Soda nəyə görə vurulur? İndi çox adamlar bunu demirlər. Soda lülə kebablar bişirirlər. Ona mütləq soda vururlar ki, o şişdən tökülməsin. Aynen, maraqlı sirdir. Bu öyrəndik bir günlərdə. Yəni, heç yoğurmağa da çox yoğurmağa ehtiyac yoxdur. İlham, ikinci siz nə edirsiniz? İndi ikinci formada eləyirik. Bunun üçün biz bax belə. Ət formasıdır. Birinci lay ət. Lint formasında kəsirik ətləri. O formada da quyruğu kəsirik. Hə, indi onu keçə layla yığacaqsınız. Bir də bunun başqa bir cür növü var. Bu da 5 parmaq deyirlər, 5 pəncə deyirlər və belə bir formadır. Bunu ən çox Özbəkistanda da belə pişirirlər. 5 pəncə, 5 parmaq. Qazaxıstanda. Hə. Bu da indi göstərəcəm necə olur. Bu da eyni bu formada, lint formasında kəsilir. Quyruq da onun kimi. Amma şişə başqa cür taxılacaq. Bunlar hamısı, sanırım, sonda şişə taxılacaq istərlər. Hamısı. Günel xanım, bu yeməkləri belə fikirləşəndə nə olur, nə baş verir? Oturursunuz, fikirləşirsiniz, ya yemək pişirəndə, ya... O qafiyə kimidir, pişirdiyin yerdə bir ideya gəlir. Bədahətən gəlir ki, yaradıcı fantaziyyatı gəlir. Əvvəldən gəlmir. Pişirdiyimiz yerdə bir anlığa gəlir. Həməşə mənə sual verirlər ki, yeməyi nətər tapırsan? Həqiqətən də heç bir yeməyi ha fikirləşirəm, yadıma sala bilmirəm ki, bu nətəriyib. Hazırlaşıram, ortaya yeməyə gətirəm, deyirəm, yox, indi bunu bu formada eləyəcəm, bunu da bu formada eləyəcəm. Məsələtləşirik. O orada gəlir. Bəs elə olur ki, məsələn, Günel xanım fikirləşir belə, amma nəsə alınmadı elə bir dadı, olub, yoxsa elə hamısında yaxşı alınıb fikirləşdiyiniz? Yox, yalan deyirəm ki, bütün yeməklərim super alınıb, proje yalancı çıxaram orada. Yox, yeni resiflərdən söhbət edin. Hə, olub ki, yemək əlimdə alınmayıb, istədiyim şirniyyat özümdən icad eləmişəm, alınmayıb. Deymişəm, bunu bu dəfə belə elədim, səhvlik elədim, gələn səfər bunu belə eləsəm, alınacaq. Deməli, validə ana şahbulu üçün ətləri hazırlayıb, yuba. Pişəcək, yəni ki, sonra aşıqla bir yedə onu sobaya qoyulacaq. Sən bilirsən də, şahbulovun ət onun içində olur. Şahbulovun ətləri də getdi pişməyə. Siz yenə də ondan hazırlayırsınız o şişə vurmağa, yoxsa yox? Yox, bu artıq şeydir. Tərəvəz üçündür. 5 parmaq. Hə, 5 parmaq. Hə, dediniz axı, 5 parmaq. İki yemək növü olacaq bu günləri. Sanki burada bir dənə, böyük bir dənə restoran, iki dənə yemək hazırlanır, amma əslində eyni adamlar edir hər şey. Tort hazırlanır, şahkılanır. Ona elə bizim rəzilərimizə yazır ki, yəni bu boyda, yəni bir verilişdə bu boyda yeməyi nədən hazırlayırsın? Biraz azaltmışıq vaxtını, 20 dəqiqə eləmiş. Əvvəl bir saatlıq video qoyuluq, saat yarımlıq. Yəni bir günün içində 4-5 tür yemək, şirniyyat pişirdi. Bəzən də olur ki, məsələsin, biraz qalır, deyilər ki, onu neynəcə, o 5 dənə toyuğu hamısı siz mi yediniz? Biz əslində bu YouTube kanalı belə bir şeydir ki, bu reseptdir. Yəni ki, bir toyuqdan necə pişir, 5 toyuqdan necə pişir.
Həmin o 5 toyuqdan necə bişməyini təqdim edirik, göstəririk. Birini yedik, qalanı da xaladika qoyuruq, qonşular yeyir. Qalanı qonşulara gedir. Qonşuya da veririk. Canım ay qonşuya qoyuruq. Qonşu əsər almaz. Qonşular sizi çox istəyir onu. Hə, çox istəyir. Bu tələbə axır ki gəldi çatıb. Sizin kəşfinizə belə deyək. Sizin xüsusi reseptinizə. Bu biraz lap fərqlidir. Böyük yarpaq açırsınız belə. Hə, bu böyük açılır. Və meyvələr tələbəsinə doğranmalıdır. Hə. Verin doğrayaq. Verin, verin. Bizim bıçağımız kütləndi yerdə. Pomidoru nazik belə halqa-halqa nazik, amma nazik olsun ki mən bunu bükə bilərəm. Bir bibər, pomidor, bir də bizə keşniş lazımdır. Keşniş. Badımcan ehtiyac yoxdur, amma badımcan. Onları dekor üçün istifadə edəcəm. Günay xan, bu hissə, bax bu daha böyük gəlir ha mənə. Bilmirəm indi pişəndən sonra necə biraz olacaq vəziyyət. Hə, çox böyük belə açdı. Bu elə bir ki bunu rulo formasında bükürük, donduqdan sonra bunu kəsib hissələrə bölürük. Rulet formasında bükdük. Rulet formasında, hətta kalbasaya da. Ev kalbasasına oxşur. Ev kalbasası da belə hazırlanır da, həm belə bükürlər onu. Sadəcə olaraq cazibəsinə. Hələ yumuşaqdır. Hə, bu donsa idi. Donsa bərkiyir, kəsməyə sandaşır. Çox gözəldir. Çox estetikdir. Sadəcə bu oyunla. Xeyirli olsun. Əslində belə deyək də, indi biz göstərici nə edirik? Bu, tam axıra kimi gedir belə. Hə, bu dolma kimi dolmalıdır. Belə indi menyu da çoxdur deyə. Hə, maşallah. Hə, biz ona görə bu artıq qalan ət sanki, hə? Yox. Hə, taxacı qızdır. Aa, bir dənə belə, bir dənə. Siz quyruğu niyə görə doğruyusunuz? Bu axırıncını pükmə, bunu sadə dedik. Biri tərəvəzlərlə pükdük. Aha. Birini sadə. Bizim de sadece. Hesabı itirmişim. Ben gerek blokloptan gelirdim. Yazaydım. O kadar çoktu ki gerek biz gedin yani. Növbe diye. Masada əməlli başında növbe diye doğranmam. Çok operativ iş gedir. Siz bu soğanları aş için doğrayırsınız. Ben böyle başa düşünüyorum. Yemeği pişirdi. Günel Hanım baş moderatordur. Yani böyle bir o ətin doğranmağı. Biraz o, porsalar. O, nə qədər vurulmalı. Biraz o barədə narazılığımız da olur. Hansı videodan sonra başa düşdünüz ki, siz məşhurlaşmışsınız və hansı hadisədən sonra? Mən heç vaxt görünüşlə çəkilməyə razı olmurdum. Görünüşlə çəkiləndən sonra artıq vlog çəkiləndən sonra sizi insanlar tanıyandan sonra sevdilər. İndi bildiyə niyə Günel xanım son gəlir, deyir ki, bu düz doğrulub, yoxsa deməli kanalın özünü doğrultmağı Günel xanımın da iştirakından sonra daha da... Mən heç razı... Əlbəttə ki, belə deyək də... Mən şəhərləri də görürəm, üzr istəyirəm. Şəhərləri də görürəm, hətta xaricdə yaşayan vətəndaşlar da... Çox da... Ürəklə buna deyə bilərik, Napoleon kanalı. Bu da sadə duzlanır, ət doğur. Eyni kalbasa formasında. Sonra da donandan sonra... İkinci kalbasalardır, gedir xala deyilmişlər. Qayıdanda gərək yadıma salıb saymaya bir-bir. Görə hamısı qayıtdı mı? Ülvi mənə göstərərsən də şeydəki neçə kalbasa gedib ora sonra. Gərək qayıtdı mı? Luba, deməli, Napoleon kebabı ilə mən belə başa düşdüm ki, sona çatdırdıq. Bütün növlər qurtardı. Napoleona aid nə lazım idisə elədik. Paraleldə şax pulov üçün də pişməyə lazım olan. Proses gedir orada. Gedir. İndi balığı. İndi balığı gətirir. Balıqdır. Olsun da. Bu şah əsəri bir dənə balıq var. Olsun, görmüşəm videomuzda. Növbəti 10 mərhələdə balıqla görüşəcəyik. İndi şah pulovu eşitmişik, yemişik də, görmüşük. Necə hazırlanır? Tavanın dibinə biraz yağ tökürük. Bu kərə yağıdır, əridilmiş kərə yağı. Aha, əridilmiş kərə yağı. Düyüyə biraz yağı az tökürəm. Çünki aşqara da yağlıdır. Yağlıydı, hə. Hə.
de balığı hazırlayırıq. Ləvəngi formasındadır, ama bunu mən bir başka cür farklı eləyirəm. Balığın içərisini, ətini çıxartmışam, dana, əti deyil. Bunu maşından keçirəcəm. İçərisinə də toyuq ətiyindən, qozla, bir də turşu ilə hazırlayıb ləvəngi formasında koyuq. Bu tam fərqli bir şeydir, bu ləvəngi demək olmaz. Günay xanım, mən neyim ki, balıq ət maşından özüm keçirməmişdim, heç işitməmişdim ki, balıq ətində böyle təməli başlı ət maşından keçirilir. Aha, əziz görürsən, qiymənin içində turşu da əlavə elədi Günay xanım. Gör nə qəşəng gəlsən. Aslında bu ləvəngi belə deyək də bizim məşhur bu Cənub bölgəsinin yeməyidir. Biraz sintez eləmişdir. Amma siz yeni bir yeni nəfəs qatmışsınız, belə demək olar. Bu bizim axırıncı yeməyimizdir. Balıq qızardırıq, ama farklı formada. Adeten una batırırlar, qızardırlar. Hem üstü verir, hem yağın rengi qaralır. Ama bugün biz farklı formada yiyoruz. Üstün gününü iyi yayılır. Ama bunu bu formada qızardığında iyi olur. Tuzunu bol eləyirik. Çok maraqlı bu xüsusi reçet ne olacak? Balığı da doğradı səliqənin hamısını ve ədəvalar var. İstiyot dökürük. Un əlavə eləyirik. Sıyıq bir hazırlayırıq. Sıyıq. Günay xanım, sənə mənim. Deməli, biz bir neçə saat bundan qabaq buzdolabına qoyduğumuz həmin o Napoleon kebablarının müəyyən növləri hazırdır. Bir burada olsun, daş kimidir. Daş kimidir, özə. Hamısı burada. Hamısı burada. Tərəvəzlə, quyruqla, beş parmaq, qat-qat olan və Napoleon necə. Samir mənim, Günay xanım, Validə xanım 7 saatlik təxminən bişirmə, hazırlama prosesindən sonra bu möhtəşəm süfrə hazırdır. Doğrudan da fantastik bir süfrədir. Allah xoşunuz olsun. Adamın ağzını suya. Ən çox da dizayn, Günay xanım, elə vermişsiniz ki, bax, şah bulub ortada, balıqlar böyürdə, qəşəng onu bəzəmişsiniz qıraqdan, çox qəşəng görsən. Əllərinizə sağlıq, çox superdir. Nədən başlayaq? Kebablardan başlayaq. Kebablardan başlayın, kebablar sonlanmasın. Hansından kebab o qədər çox idi ki, adları da Hansından öyrəniniz istəyir, ondan da başlaya bilərsiniz. Bu hansıydı, bilmədim özürüyü. Gələ üstünə bir kağızdan zaten qoyadım ki, bu odur. Bu, həmin o Napoleondur. Çox qəşəng. Allah xoşunuz olsun. Dedik xanım, mən tərəvəzli kebabdan gedim. İkinci nədir sizcə? İkinci yemeği nə ola bilər? Balıqda bu belə eləyə bilərsiniz də, plovdan
çekip balıqdan da koya bilirsiniz. Bu həmin olulur. Sintez edə bilərsiniz. Ah, yiyeceğim. Yaxşı ki bunu geçin bölmüşsünüz, belə rahat olar götürməyə. Bu balıq. Deməli, su, un və duz suyuna qatışdırılır, sonra qızardılır. Bunu mən yadda saxladım. Mən bunu yadda saxladım. Aha. Beş parmak. Çok istedi. Sami Məlimin ideyasıyla beş parmak kebabı hazır oldu. İsti isti, mangalın üstünden gelip yağız. Ben de bu haradasa görmüşüm. Hiç öğreyle böyle çekinler onu. Çok sağ olun. Ben biraz da insan yayın yemeğinden partlayabilirim. Bir defa başıma geldi, buralarının birinde partlamışım. Çünkü çok tatlıdı. Düz değil, partiyə bilər. Allah'ınız olsun. Allah'ınız olsun, hoş olsun. Mən stolu masaya oturmamışdan qabaq da görkəmdən yeməyə doyurdum, ama tadına baxandan sonra çox ləzzətliydi. Hər şey çox tatlıydı. Hər şey var olsun. Sağ olun sizə. Çox sağ olun. Yeni Allah xoş olsun. Yeni ideyalar gəlsin. Yeni fantaziyalar. Bir de sənin həmçisin məşhur sözünüz var. Həmişə tamaşaçılara, izləyicilərimizə, fanatlarımıza deyir ki, o necə sözdür? Biz çox izləyicilərimizin xoşuna gəlir. Biz çoxlarında yox, ama hər kanalın bir... Sağ olsunlar. Esas odur ki, sizin hoşunuza gəlsin. Necə deyirlər, o bellissimo. Bellissimo. biz de Luba yavaş bir kalkmak deneyim. Yok, çay süfresi var. Kötü torta pişirmişim bakın. Ara bu ağrı var, sizin çayı var. Bu öteşem stolda. Stolumuzda çay. Çayı var. Günel xanım, Sami mənim, ilk dəfədir ki, Yeməsən Olmaz layihəsində birinci dəfədir ki, biz bu qədər çox bir evdə qalırıq, yəni həm pişirilmə, hazırlanma, yemək. Və ilk dəfə, bir ilk də burada bu yaşandı ki, ayrıca çay masasında da əyləşirik. Zaten biz yemək yiyib, çıxıb gedirik də, işlərimiz o digər bölgələrə gedirik. Birinci dəfədir ki, bax, belə bir masada ikinci masa hazırlanır. Və bu masa unikal masadır. Sami mənim, bu masa necə fikirləşmiş, sağdan fikirləşmiş bunu? Bu masanı... Bir Yapon filminə baxırdım. Günel'lə məsləhət təşdik ki, bunu düzəldik. Baba da baxdı, həmən kadr bir tərs şəkil dayanır, pauza elədik. Təxmini düzəltdik. Amma orada böyük masaydı. O hansı bir zal idi. Onun ortasında dağ, qaya azad da vardı. Biz elə dərinə getmədik. Çox unikal masadır, çox unikal masadır. Motora qoşulub, suyun üzərində limon qabı və digər... Hər şeyi qoymaq olar. Digər qablar, bax, belə dövrəyir. Hətta belə limon götürmək olar və çay əlavə eləmək olar. Çok sağ olun, her şeye göre, sütlerimiz artık olsun, canınız sağ olsun. Her şey doğruydu, her şey yerindeydi ve her şey de çok farklıydı. Yani bizim lahiye için çok farklı oldu. Doğrudan çok farklıydı. Çok sevindim ki beğendiniz. Çok beğendim. Hakikaten çok sevindim. Siz de çok eziyet çektiniz, bir neçen saat buradayız. Allah hoşunuz olsun.